Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Xırdalan şəhərində, deməli, polis şöbəsinin arxasında belə bir 2 mərtəbəli, 5 otaqlı şəxsi tikili ev çəkib təqdim etməyə gəlmişəm. Təqdimatı başlamışıq evimizin həyətindən. Evimizin belə bir həyəti var, evimizin çöl görünüşü. Şəxsi evdir, kupçalıdır. Belə bir geniş həyəti var. Həyətini bir daha çəkib göstərirəm sizə. Çox gözəl evdir həqiqətən də. Daxil oluruq evimizin içərisinə. Burada solda yerləşir mətbəximiz. Evimizin sanuzeli. 2 mərtəbəli, 5 otaqlı evdir. Yerləşdiyi yerdə polis şöbəsinin arxasında yerləşir. Bura evimizin qonaq otağıdır. Belə bir geniş qonaq otağımız var. 2 otaq aşağıda, 3 otaq yuxarıdadır. Bura evimizin ikinci otağıdır. Otaqlar hamısı gördüyünüz kimi genişdir. Şəxsi istifadə üçün tikilən evdir. Qalxıq evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbədə 3 otaq yerləşir. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbə olan evimizin otaqlarından biri. İkinci mərtəbə olan evimizin ikinci otağı. Burada isə yerləşir evimizin ikinci mərtəbədə olan üçüncü otağı. 5 otaqlıdır. Startov qiymət 200 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.